Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalan şəhərində, Kristal yaşayış kompleksində. 12 mərtəbəli binanın 9-cu mərtəbəsindəyik. Kristal yaşayış kompleksidir. Xırdalan şəhərində, bazarın tam yanında. Orijinal 2 otaqlı bir mənzildir. Evdə bəzi əşyalar qalır. Təbii ki, bu girişdə gördüyünüz prixoji mebeldir. Prixoji mebel yığılıb. Burada sanitar qovşağıdır. Burada belə bir yataq otağı var. Gördüyünüz yataq dəsti qalır. Qiyməti 67 min manata satışa çıxıbdır. Gözəl bir mənzildir, gözəl də bir təmir olunubdur. Mənzildə çox gözəl bir şərait var. Burada isə mətbəxidir. Mətbəx mebeli qalır. Elektrik avadanlıqları götürülür. Burada isə balkonudur. Gözəl bir mənzildir. Gözəl də bir təmir ediblər. Burada isə qonaq otağıdır. Qonaq otağında olan əşyalar götürüləcək. Bu evdə qalan əşyalar mətbəx mebelidir, kombi sistemidir, yataq dəstidir. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüz varsa, mülkünüzün tez bir zamanda satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.